İranda müxtəlif sahələrdə çalışan 22 həkim könüllü olaraq döyüş bölgələrində fəaliyyət göstərmək üçün Azərbaycana müraciət edib. Bu barədə İranın Azərbaycandakı səfirliyindən məlumat verilib. Müraciətdə bildirilir. Biz həkimlər Azərbaycana könüllü olaraq gəlməyə, döyüş zonalarında yaralanan sivil xalqa və hərbçilərə tibbi yardım göstərməyə və onları müalicə etməyə hazır olduğumuzu diqqətinizə çatdırmaq istərdik.